Aktyor Allahverdi Yolçuyev illərdir işsiz qaldığını deyib. Sənətçi bu haqda Tünzalənin Əli ilə proqramında deyib. O bildirib ki, teatrdan çıxmasına peşman olub. 4 nəvə 5 övlad saxlayırdım. Teatrdan çıxıb el şənliklərinə getdim. Amma peşmanam, teatrda qalmalıydım. Yaradıcı insan işsiz qalmamalıdır. Səhhətində problem olan aktyor müalicəyə gücü çatmadığını söyləyib. Müalicəm sənətimdir. İşim olsa əl-ayağım əsməz. Bütün stresin səbəbi işsizlikdir. Hər həkim bir diaqnoz qoyub əllərimin əsməyinə. Əvvəl barmağım, sonra əlim, sonra isə qolum əsdi. Müalicəsi xaricdədir. Maddi gücüm çatmır gedim.